aparıcı beynəlxalq təşkilatları post-müharibə reallıqlarını qəbul etdilər. BMT, hansı ki Şuşada beynəlxalq tədbir keçirmişdir. Avropa İttifaqı hal-hazırda Azərbaycan-Ermənistan arasında normallaşma prosesində çox fəal iştirak edir. ATƏT, hansı ki çox yaxşı başa düşür ki, Minsk qrupu artıq yoxdur. Mən düzdür, bir neçə ay bundan əvvəl hələ Rusiya Ukrayna müharibəsindən əvvəl demişdim, məndən soruşmuşdular ki, Minsk qrupu nə ilə məşğul olacaq? Dedim ki, 2022-ci ildə onların yaranmasının 30 illik yubileyidir. Yubileyi keçirdəcəklər, sonra pensiyaya gedəcəklər. Amma sonra Rusiya-Ukrayna müharibəsi başlayandan sonra yubiley keçirməyə bunlar da fürsət olur.